Salam dəyərli izləyicilərimiz, hər birinizin axşamınız xeyir olsun. Qarşıdan gələn yeni iliniz mübarək olsun. Bu günləri Cəlil qardaşımız 2000 rubl göndərib. Təşəkkür edirəm. Cibi dolu olsun. Şəkidən bir Allah bəndəsi 1000 rubl göndəribdi. Allah 1000 əvəzini versin. Və Məharət qardaşımız isə 2000 rubl göndərib. Cibin dolu olsun. Allah 1000 əvəzin versin. Və Turana bacımız isə Qazi yoldaşı 5 AZN göndərib. Qazi Hüseyn qardaşımızın yoldaşı. Təşəkkür edirəm. Allah qazilərimizə şəfa versin. Allah canlarını sağ eləsin. Xoş gördük. Hər vaxtınız xeyir. Bu günlərim sizə 85 manatlıq bazarlıq gətirmişik. Gözəl qardaşlarımız pul göndəribdi. Şirin ağızla yeyəsiz. Çox sağ olun. Allah köməyiniz olsun. Çox sağ ol. Köməyindən hər birinin köməyi olsun. Çox sağ ol. Götür şoş onları qıqa. Bax o şoraba turşusunu da, pomidor turşusunu da yeznəm Elçin подарка qoyub ona. Allah əvəzini versin. Sağ ol. Kompot. Kompot da getir. Tabii içersin. Ben dedim. Şoş onları gözdə qırılan. Ha. Allah qardaşlar cibinizi dolu eləsin. Bax bu xanım bir uşaqla geriyə indi. Bax bu xanım burada qalır. Köhnə məşrəb olubdu. Görürsüz də bax. Görürsüz sağda qalır. Bax bu xanım burada qalır. Gördüyünüz bax məktəbdir. Məktəbdə qalır. Yaxşı. Burada var. Bir de Uşağın sevinməyinə bax. Allah köməyiniz olsun qardaşlar. Bu uşaq görün necə sevinir. Allah cibinizi dolu eləsin.